Gürcüstanda karatenin kökşün növü üzrə Avropa çempionatı keçirilib. Paytaxt Tiflisdə reallaşan yarışda millimizin üzvü Solmaz Zeynalov uğurla çıxış edib. Yarımfinala kimi itkisiz irəliyən Solmaz burada macarıstanlı idmançı ilə üzə gəlib. Rəqibinə minimal fərqlə udusan Zeynalov bünc müdəlaya layiq görülüb. Karateçimiz mükafatını vətən müharibəsi şəhidi olan qardaşı kapitan Tural Zeynalov və həsr edib. Hasil edir ki, Solman Zeynalov gənclər arasında dünya kubokunun sahibi, Avrasiya çempionu, həmçinin böyülər və U22 kateqoriyasında Avropa çempionatının bürünc mükafatçısıdır.